günümüz bura qədər yetdi. Onu çox gərgin keçdi. Çoxlu əlinə gələn elədilər. Münasirəndəki öndən sonra haradasa biraz isvarisi, ikisi zəncə, çox çətin olacaq. Çətin olmalıdır. Oradakı öndən sonra bir idik çətin olacaq. Ümid edirdik ki, komandoz oyununu oynaya bilər. Çünki komandoz oyununu oynamadığı halda rəqib daha görünür. 10-15 dəqiqədə qəbələ futbol oynaya bildi harada, hansısa birinci hissədə, ikinci hissənin əvvəllərində. Qalan vaxtlarda rəqib daha görünür. Düşünmürsünüz ki, heyətdə elədiniz bu dəyişimi, 11 futbolçu gedirəm, məsələ isə təsir elədi bu mərhələlərdə? Bu kitəsə vərdə demişdim, o şeylə əlbəttə öz rolunu oynayır. Amma biz bunu istəyərəkdən və yaxud nəyisə bilərəkdən eləmirik. Belə alınır, bizdə bir şey yoxdur. Amma təsir edirəm. Sırf qrupa düşməmişsiniz. Artıq bu il demək olar ki, çempionluğa tam köşənə biləcək, tam motivasiya ola biləcək. Vaxtınız çoxdur. Biz onun üstündə lazımsa eləyəcəyik, amma çempionluq Çempion olmamamızı artıq çempionat göstərəcək. Sağ olun, təşəkkür.